Şəmkirdə Dünya Azərbaycanlıların Həmrəliyi Günü və Yeni İlin Gəlişi münasibəti ilə şəhid övladları üçün xeyriyyə aksiyası təşkil olunub. Rayon İcra Hakimiyyətinin təşəbbüsü ilə qarşıdan gələn əlamətdar bayramlar münasibəti ilə karantin rejiminin tələbləri qorunmaqla şəhid ailələrinin balaca üzvləri sevindirilib. Aksiyada 21 şəhid ailəsinin 40-a yaxın övladına bayram payı verilib. Balacalar könüllü gənclərin iştirakı ilə təşkil edilən yarmarkada istədiklərini pulsuz əldə ediblər. Geyimlərlə yanaşı yeninin simvolları sayılan Şaxta Baba Qarqız tərəfindən də hədiyələr təqdim edilib.